Tağıyev Əkbər Məhəmmədoğlu 1994-cü il fevralın 7-sində Yuxarı Qarxın kəndində doğulmuşdur. Atası ali təhsilli mühəndis olsa da, ömür gün yoldaşı Afət xanımla zəhmətlə alın təri ilə çalışıb üç övlad böyüdüblər. Evin ikinci uşağı Əkbər idi. Ailənin xeyir duası ilə Bakıda yaşayan və öz kəndlərindən olan ailənin qızı ilə nişanlanmışdır. Doğum günü fevralın 7-sində toy edib, sevib seçdiyi xanımla xoşbaxt həyat yaşamaq xəyallarını qururmuş. Əkbər orta məktəbi bitirdikdən sonra Mingəçevir Turizm Kollecinə qəbul olmuşdur. 2016-cı ildə oranı bitirir və hərbi xidmət borcunu Naxçıvanda keçirir və 2018-ci ildə geri dönür. Bu arada müxtəlif restoran və kafelərdə xidmət göstərir və 2020-ci ildə sentyabrın 27-sində xalqımız torpaqlarının işğalından azad edilməsi uğrunda savaşa girir. Ertəsi gün Əkbər müharibəyə çağırılır və sentyabrın 29-da Ağdər istiqamətində döyüşə qoyulur. Hələ orta məktəbdə oxuyanda hərbiçi olmaq istəyirdi. Odur ki, bu çağırışı hava, su kimi qəbul etdi. Heç nəyi düşünmədən müharibəyə yollandı. Oktyabrın üçündə son dəfə ailəsi ilə danışır. Deyir ki, məndən nigaran qalmayın. Burada hər şey yaxşıdır. Bu sondur. Biz qalib gələcəyik. Oktyabrın 7-sində ağır döyüşlərdən birində ağır yaralanır və qəhrəmancasına həlak olur.